Sizə hədiyyə almışam, əmə. Niyə? Almışam da, kimdən götürüb almışam. Alan var, əm arvadım hədiyyə almışam da. Nə vallah almışam? Vallah almışam. Vallah demə. Deyim, deməyim. Axım. Qızılı. Hə. Nağd almışam. Hə, hə. Bizim nə qılmışdı? Heç nə. Ay, sən yalnız hədiyyə mənə. Nə edəmişsən mənə hədiyyə almışsan? Axı səfə yola. Mən həmişə alıram da sənə. Axın zaman ağlaq da almışsan. 8 martda. Ay, sol, demək sancıq özəl günlərdə almışsan. Ay, sənin bir şey ki, mən hədiyyəni məcburi aldırtdıram, ya. Düzünü de, de sənin özün bilə-bilə almışam. Sənə bilə-bilə almışam, ya, almağına. Mən sənə gözənə yanan. Ay, valla ciddi deyirəm. Amma bir şey var da, icazə verəsəm, uşaqlarını çayxanaya gedim. Çay, qüzəfsant, qəlyan, masaj, qız ostes, kasir qız, parkovka, şey, Klana rayona istirahatə iş adı ilə getmək. Çayxana, çay. Və sonu xəyanət denən ki, mən sənə xəyanət eləmək üçün almayacağım bu üzüyü. Dugu malikane. Ne? Təsir eləsin, bir ağzıma gələni dedim. Ala bu, mənim üzüyüm.